Bakı növbəti dəfə diyalog mərkəzi rolunda çıxış edir. Heydər Əliyev mərkəzində qoşulmama hərəkatı parlament şəbəkəsinin Bakı konferansı keçirilir. Bu hərəkatın əsas məqsədi beynəlxalq hüquqa hörmət əsasında dünyada sülh, təhlükəsizlik və inkişafa yardım etmək, təşkilat üzvləri arasında əməkdaşlıq üçün bir forum rolunu oynamaq, dövlətlərin ərazi bütövlüyü, suverenliyi və siyasi müstəqilliyinə hörmət, daxili işlərinə qarışmama hərəkatın əsas prinsipləridir. Qeyri-hierarxik xarakter daşıyan idarəçiliyi rotasiya əsasında dəyişən təşkilatın hazırda 120 üzvü, 17 müşahidəçi dövləti və 10 müşahidəçi beynəlxalq təşkilatı var. Qoşulmama hərəkatı BMT təşkilatı üzvlərinin təxminən 3-də 2-sini, dünya əhalisinin isə 55%-ini təşkil edir. Azərbaycanın həyata keçirdiyi çox spektrli və xoşməramlı əməkdaşlıq prinsiplərinə söykənən xarici siyasət kursu və heç bir hərbi bloka qoşulmadan balanslı siyasət həyata keçirmə xətti qoşulmama hərəkatının əsas prinsipləri ilə birmənalı şəkildə uzlaşır. Azərbaycan qoşulmama hərəkatının nisbətən yeni üzvüdür. Biz qoşulmama 2011-ci ildə qoşulduq və fəaliyyətimizin ilk günlərindən bəri həmrəylik, qarşılıqlı dəstək və bandlıq prinsiplərinin təşviqinə töhfəmizi verməyə çalışmışıq. Biz bandlıq prinsipləri ilə tamamilə razıyıq və bu prinsiplərin ölkələr arasında əməkdaşlıq və qarşılıqlı fəaliyyət üçün yeganə əsas kimi qəbul edirik. Ərazi bütövlüyü, suverenlik, müstəqillik, bir-birinin işlərinə müdaxilə etməmə, bu prinsiplər bütün ölkələr tərəfindən qorunub saxlanılsaydı, heç bir müharibə, münaqişə və ədalətsizlik olmazdı. Fəaliyyətimizin ilk günlərindən Azərbaycan qoşulmama hərəkatının bütün təşəbbüslərinə çox fəal cəlb olunmuşdu. Qoşulmama hərəkatı üzv ölkələr dövlətlərin suverenliyini, ərazi bütövlüyü və daxili işlərinə qarışmamaq prinsiplərinə öhdəliklərini ifadə edirlər. Ermənistanın işğalçılıq siyasəti nəticəsində BMT Təhlükəsizlik Şurasının qətnamələri 28 il kobud şəkildə pozulub. Bu qətnamələr kağız üzərində qalır. Diqqət yetirməli olan məqamlardan biri xalqların öz müqəddəratını təyin etmə prinsipinə münasibətdir. Qoşulmama hərəkatının üzv dövlətləri bu prinsipin ifadəsini BMT nizamnaməsinə uyğun olaraq əsasən dekolonizasiya və müstəmləkçiliyə qarşı mübarizə kontekstində görürlər. Bu kontekstdən kənarda xalqların öz müqəddəratını təyin etmə prinsipi süni şəkildə dövlətlərin ərazi bütövlüyünün pozulması üçün alət ola bilməz. Bilirəm ki, bəzi üzvlər arasında müəyyən problemlər var. Düşünürəm ki, qoşulmama hərəkatı həmin problemlərin həlli yolunu tapmaq üçün platforma ola bilər. Həmçinin ölkələrimizin maraqlarının müdafiəsi üçün platforma rolunu oynaya bilər. Çünki qoşulmama hərəkatının bir çox üzvü oxşar tarix və problemlərə malikdir. Bir çox hallarda ədalətsizliklə üzləşir və öz milli maraqlarını müdafiə etməyə çalışır. Biz bunu birlikdə edə bilərik və bunu daha səmərəli edə bilərik. Biz məhz bunun tərəfdarıyıq. Qoşulmama hərəkatı dünyada BMT-dən sonra ikinci ən böyük beynəlxalq təsisatdır. Bu baxımdan həmrəyliyin gücləndirilməsi vahid mövqeydən çıxış olduqca vacibdir. Azərbaycan qoşulmama hərəkatının prinsiplərinə sadiqdir və sədrliyi dövründə hərəkatın təməlini təşkil edən məqsəd və məramların inkişafı naminə səylərini əsirgəmir. Vəfa Ağabalayeva, ASTV Xəbər.